İşə götürənin işçi qarşısında öhdəliklərindən biri də müəssəsənin ləğv edildiyi halda işçiyə qanunla müəyyən olunmuş müavinətin verilməsidir. Xəzər Xəbər Dövlət Vergi Xidmətindən istinadla xəbər verir ki, mövzunu şərh edən iqtisadçı ekspert Nüsrət Xəllovun sözlərinə görə hüquqi şəxslər ləğv edilərsə və ya hüquqi şəxs olmadan sahibkarlığ fəaliyyətini həyata keçirən fərdi sahibkar fəaliyyətini dayandılarsa işçilərin işinə qanunda nəzər tutulan əsasla haqqdan verilə bilər. Mülki Məcəllənin 61.12-ci maddəsinə əsasən hüquqi şəxsin ləğvi bu barədə qeydən hüquqi şəxslərin dövlət restrinə daxil edildiyi andan başa çatır. Hüquqi şəxsin isə mövcudluğuna son qoyulur. Hüquqi şəxsin ləğv vaxtı qərarı onun təsisçilərinə qabilədir. Fiziki şəxs olan işə götürənin fəaliyyətinə xitam verilməsi dedikdə isə sahibkərin öz fəaliyyətinə faktiki xitam verməsi başa düşülməlidir. Əmək məcəlləsinin 70-ci maddəsinin a bəndi ilə əmək müqaviləsindən xitam verilərkən müəssəsədə işləyən bütün işçilərlə, amilə qadınlarla 18-dən az olanlara Əmək qabiliyyətinin müvəqqəti trənlərlə həmçinin məcəhddə olan işçilərlə əmək müqaviləsi ləğv edilir. Ekspert qeyd edib ki, əmək müqaviləsi əmək məcəlləsinin 70-ci maddəsinin a bəndi ilə ləğv edildikdə isə işçiyə işə götürən tərəfindən həmin işə götürənlə bağlanmış əmək müqaviləsinə uyğun olaraq müəyyən olunan əmək stajından asılı olaraq aşağıdakı məbləğlərdə işdən çıxma müavinəti ödənilir. Belə ki, bir ilədək əmək stajı olduqda orta aylıq əmək haqqı miqdarında Bildən 5 ilədək əmək stajı olduqda orta aylıq əmək haqqının azı 1.4 misli miqdarında, 5 ildən 10 ilədək əmək stajı olduqda orta aylıq əmək haqqının azı 1.7 misli miqdarında və 10 ildən çox olan əmək stajı olduqda orta aylıq əmək haqqının azı 2 misli miqdarında işdən çıxarma müavinəti ödənilir.